Salam dəyərli şagirdlər. Bugünkü dərsimiz 8-ci sinif Azərbaycan dili dərsinin səhifə 98-də yerləşən nar dənəsindədir. Dəmir əjdaha. Qoca nar ağacı çox narahat idi. Düşmənin zirehli maşını daş hasarı vurub uçurandan sonra ağacı qüssə almışdı. Həmişə onu suvaran, qayğısını çəkən sahibini namərdlər öz evindən didərcən salmışdılar. Zaman kişi nar ağaclarını çox sevərdi. O həmişə deyərdi ki, nar birlik möhkəmlikdəndir. Nar vüqarlı meyvədir. Çürüyəndə də ağacın başında qalır. Nar ağacı məğrurdu. O ağaca heç kim çıxa bilmir. Onu ayaqlaya bilmir. Zaman kişi həyətdə müxtəlif nar ağacları əkmişdi. O elindən, obasından, didərcin düşəndə cavan nar zoğlarını çıxarıb özü ilə apardı. Amma qoca ağacı aparmaq mümkün olmadı. Zaman kişi ağacla vidalaşıb ona iki kəlmə söz dedi. Məni bağışla. Nar ağacı o vaxtdan bu sözlərin mənasını başa düşməmişdi. İndi narların yetişən vaxtı daş hasar söküləndə ağac ətrafda baş verənləri gördü. Meyvə ağaclarının çoxu böyrü üstə düşmüş, meyvələr ətrafa səpələnmişdi. Birdən dəmir əjdahanın zəhimli səsi eşidildi. O nar ağacına tərəf gəlirdi. Ağacın ürəyi əsdi. O var gücü ilə qışqırdı. Hara gəlirsən? Axı hələ yetişən narları dərməyiblər. Mənim nallarımı məhv eləmə. Onun səsini eşidən olmadı. Dəmir əjdaha ağacın üzərindən keçib narları əzdi. Ağac qanına qəltan oldu. Zirehli maşının nəhəng təkərləri də nahaq qana boyandı. Qırmızı iri bir nar diyirlənib onun ortasına düşdü. Parallanan narın bir dənəsi kənara sıçradı. Nar dənəsi mərcan kimi parıllayırdı. O parçalanan anasına baxdı və ona tərəf can atdı. Qol budağı qırılmış nar ağacı əzilən narlara baxdıqca ürəyi qana döndü. Onlar dənəsini görəndə dözə bilmədi. Ağac qırılmış budağı nar dənəsi tərəf uzatdı. Nar dənəsi də budağa tərəf boylandı. Amma budaq nar dənəsinə yetişə bilmədi. Nar dənəsi yetim uşaq kimi kimsəsiz, köməksiz qalmışdı. Onun qırmızı gözləri yaşla dolmuşdu. Ətrafa baxanda onu vahimə bürüyürdü. O əzilən narlara, qırılan ağaclara baxıb dərindən ah çəkdi. Nar dənəsi fikirləşdi ki, uzun illərin zəhməti nəticəsində ərsəyə gələn ağacları bir anda məhv edən zalımçı canlı insanları da belə soyuq qalmaqdan məhv edər. Nar dənəsi qüssədən büzüşüb fikirli, balacalaşıb torpağın içində görünməli oldu. Kim bilir, bəlkə bu nar dənəsi bir vaxt cücərib böyük, qollu butaqlı bir ağac olacaq. Ona düşmənlər biləcək ki, heç nəyi, heç kimi məhv etməklə onun nəslinin kökünü kəsmək olmaz. Bəzən bir qırılcımdan böyük bir məşəl yaranır. Tapşırıqlara baxan uşaqlar, bu cümlədə ifadə olunan fikri aydınlaşdırmağa çalışın. Hekayə Gülarə Münisi neydi? Çox gözəl hekayə, çox təsirli, hətta özüm də təsirlərindim uşaqlar. Cümləni bir daha oxuyaq. Bəzən balaca bir qırılcımdan böyük bir məşəl yaranır. Bu iki mənada mənalandırmaq olar bunu uşaqlar. Nar, deyək ki, kiçik bir əl içinə sığa meyvədir. Onun içərisində çoxlu dənələr var. Ümumiyyətlə, o dənələr birləşib gözəl bir meyvə yaradır. Qırmızı rəngli deyək də. Digər tərəfdən də bu işarə verir, yəni ki, o dənələr xalqın nümayəndələrdir. Birləşib torpaqlarımızı azad edən, canlarından çəkən şəhidlərimizdir. Elini obasını vaxtı ilə qoyub məcburiyyət nəticəsində köçən köşkünlərimizdir. Yəni, onların hamısını birləşib günü bugün torpaqlarımızın azad etməsinə bir işarədir. Amma çox şükür, yəni biz bu imtihandan keçdik. Yəni, bu məna verir uşaqlar. Sual 1. Sizcə əsərdə hansı dövrün hansələrindən bəhs edilir? Təbii ki, bu deyək ki, birinci Qarabağ savaşından söhbət gedir və deyək ki, bu elindən obasından uzaq düşmüş insanlar da həmin dövrə təsadüf edir. Torpaqların da tapdaq olduğu deyək ki, illər də həmin illər idi. Nəinki təbiəti, insanları da məsələ dəmir əjdahanın altında həm mənəvi, həm həqiqətən əzilmiş bir dövr idi.
İkinci sual. Müəllif müharibənin dəhşətlərini göstərmək üçün niyə məhz bunlardan istifadə etmişdir? Nar ümumiyyətlə, belə deyək ki, bizim xalqımızın folklorunda, deyək ki, yaddaşında başqa cür öz əksini tapmış bir meyvədir. Yəni, bizim xalqa məxsus olan meyvədir. Bəlkə də vətən də həqiqətən Azərbaycan olub, başqa xalqlarda yetişsə belə. Burada müharibəyə görə nar dənəsi sanki qan rəngində olduğuna görə, yəni müharibə illərini xatırladır. Digər tərəfdən bayaq dediyimiz kimi nar birlik rəmzidir. Nar, belə sözlə deyirlər ki, nar ürəkdən su içər. Belə bir şey də var, yəni ata deyim də var belə. Yaxud da biz Azərbaycanda Avrovizyon müsabiqəsi keçirilənlə də onun da simvolu məhz nar idi. Yəni, bu bizim xalqa məxsusdur, narla bağlı. Deyimiz kimi deyimlər, atalar sözləri, yaxud da biz şeirlərimizdə də rast gəlirik. Ondan sonra nağıllarımızda da, yəni, öz meyvəmiz olduğuna görə, deyək, öz vətənimizin torpağında yetişən, öz milli meyvəmiz olduğuna görə çox rast gəlir. Xoca filminə baxın və müzakirə aparın. Xoca filmi bildiyiniz kimi Vahid Mustafayev tərəfindən 2012-ci ildə çəkilib uşaqlar. Bu filmə baxsanız 1 saat 55 dəqiqəniz yəni getmiş olar, amma bir çox tarixi faktlarla məlumatlana bilərsiniz. Bu yaxınlarda bilirsiniz ki, Xocalı faciəsinin yenə ildönümü gəlir. Bu filmdə həmin hadisələrlə səsləşdiyinə görə siz həmin filmi baxsanız, yəni özünüz baxıb, özünüz müzakirə aparsanız daha yaxşı olar. Orada hadisələr bir növ sənətlidir, yəni faktlara əsaslanır. Bu faktlarla da tanış olmağımız indiki gənclərdən sonrakı nəsil üçün deyək ki, İkinci Qarabağ savaşında iştirak edən gənclərdən sonrakı nəsil üçün demək olar ki, vacibdir. Bu bizim bir tariximizdir. Qanlı, qadalı, əziyyətli tariximizdir. Yəni, bunlarla tanış olmağımız, yəni, mütləqdir. Yəni, baxmamız məsləhətdir uşaqlar. Sonuncu cümlənin daşıdığı fikri izah etməyə çalışın. Bayaqların biz bu fikri aydınlaşdırdıq uşaqlar və dedik ki, bəzən bir balaca qığılcımdan böyük bir məşəl yaranar. Çox şükür ki, bu məşəl də yaranıb artıq bizim o özümüzün məşəli deyək ki, qələbə rəmzi olan məşəl. Qarabağda yanır, Qarabağın ürəyi olan Şuşada bayrağımız da dalğalanır, o məşəlimiz də yanır. Həmin ifadəni biz təkrar olaraq bayaq ifadə ilə heçunlaşdıra bilərik. Dərsimiz bu qədər uşaqlar, çox sağ olun.